gətir Türkiye tərəfindən. Dünən nazirlər kabinetinin iclasının iclasında xüsusi olaraq çıxış edən Türkiyə prezidenti Recep Tayyip Erdoğan-ın çox maraqlı açıqlamalar gəldi. Türkiyə NATO münasibətləri, Türkiyədə keçirilən seçkilər və s. barədə danışacaq, amma elə qonşu ölkə ilə bağlı bir sujetimiz olacaq. Türkiyədə may ayının 14-də keçiriləcək seçkilərdən hansı gözləntilər var? 7 il Türkiyə hökumətinə kim başçılıq edə bilər? Recep Tayyip Erdoğan-ın əsas rəqibi kim hesab olunur? Türkiyə keçəcək bu seççilə əlaqədər bir çox suallar var. Elə əməkdaşımızın süjetindən bu suallara cavab tapa biləcəksiniz. Türkiyədə keçiriləcək seçkinin tarixi bəlli olub. Mayın 14-də prezident və parlament seçkisisi təşkil ediləcək. Prezident Rəşəp Tayyib Ərdoğan bu barədə Bursa şəhərində gənclərlə görüşü zamanı danışıb. O, prosesin növbədən kənarda deyil, adi seçki olduğunu bildirib. Ərdoğan Türkiyə prezidenti olaraq seçki hüququna sahib olduğunu da söyləyib. Türkiyə lideri həmçinin martın 10-da seçki keçirilməsi ilə bağlı qərarın veriləcəyini açıqlayıb. Ekspertlərin fikincə Seçki təkçə Türkiyənin yox, Azərbaycanlı büqavqaz regionunun gələcəyinə təsir edəcək. Belə ki, növbəti 7 ildə Türkiyəyə kimin başçılıq edəcəyi müəyyən olunacaq. Bu deməyir ki, tutaq ki, Ərdoğanın yerinə başqa birisi seçilsə, tutaq ki, Türkiyədə hakimiyyətə gələrsə Azərbaycan və Türkiyə münasibətləri deqradasiya uğrayacaq, azalmağa doğru geriliyəcək, xeyr görüləcək. Ancaq yenə də bunu gətirib çıxaracağı ki, Bakı ilə Ankara arasında bir çox məsələlərin uzra koordinasiyası zəifləyə bilər. Məsəl üçün Qarabağ məsələsi ilə bağlı Ermənistanla münasibətlərin nizamlamaası ilə bağlı Ermənistan çalışır Azərbaycanla münasibətlərin nizamlamaasını, Türkiyə ilə münasibətlərin nizamlanmasından ayırsa. Amma Bakı Nağın karantinası edib ona gətirib çıxardı ki, onu ayıra bilmir. Ayıra-ayrılıqda münasibətləri nizamlaya bilmir. Seçkinin iyunun 18-də keçirilməsi planlaşdırılırdı, lakin Türkiyə hökuməti tətil, imtahan kimi müxtəlif səbəblərdən həmin vaxt bir çox seçicinin ölkədə və ya qeydiyyatda olduğu bölgədə olmayacağını deyərək seçkinin bir neçə ay əvvələ çəkilməsini istəyir. Buna görə də növbədənkənar seçki təyin edilməlidir. Növbədənkənar seçki parlamentin ən azı 360 deputatı ya da prezidentin qərarı ilə təşkil oluna bilər. Türkiye ile Azerbaycan arasında, hatta Türkiye ile diğer Türk devletleri arasında olası bir Cumhurbaşkanlığı, olası bir idare değişikliği durumunda e, elbette ki yine kardeşlik mantığıyla çıkar amaçlı olmayan, tamamıyla kardeşlik endeksli bir ilişkiler e, şeklinde e, aynen kaldığı yerden devamla ve bayrağı daha da ileriye, kardeşlik ilişkilerinin daha da ötelere e, götürüleceği şekliyle ve birbirlerine daha da kenetlenecekleri şekliyle hareket edileceği hatırda tutulmalıdır.